Bir soyuq şəhərin boş küçəsində gözləmək öyrədir bu işıqforlar. Şəkillər deyir ki, bütün gedənlər bəlkə də nə vaxtı qayıdacaqlar. Qayıdıb hər şey olduğu kimi qoyub getdiyi tək görməmək də var. Görüb nə zamansa get dediyinə, gedib nə zamansa gəl demək də var. Qarışar fikirlər yol ayrıcında. Bu hansı küçə idi, hansı tin idi? Bu boyda sevgiyə günah deməyin. Hansı iman idi, hansı din idi? Qaçıb yüz çaqqalın qanlı dişindən ovçuya sığınan ovun təlaşı. Necə yalnızlığa tərk edə bildin? Necə yalnızlığa tərk edə bildin? Axı qurtdu, quşdu hər addım başı. Canın sağ olsundu hər bir təəssüf. Özün öz-özünə aldat, inandır. Qış gəlir buz tutan ürəyin üçün. Qış gəlir buz tutan ürəyin üçün. Qurbandı, gəl biri də. Canımı yandır. Qurbandı. Gəl bir də canımı yandır. Gəl bir də.